qadın xoşbəxt olmaq haqqına sahibdir. Hər qadının yaxşı yaşama haqqı vardır. Haqqınızı biləsiz, özünüzə dəyər verəsiz deyə buradayıq. Biz hər qadının sevincinə və kədərinə şərikik. Arzularına duacıyıq. Odur ki, hər birimiz xoş gördük. Hər bir qadının xoşbəxt və rahat olması üçün, o anı yaşaması üçün birgəyik. Bir qadının bir diləyinin həyata keçməsində, başqasında yardım deyil, özünün imkan və potensiallarına inanması üçün çalışırıq. Bir özünə inansa, bir anlasa ki, həyata keçirmək istədiyi arzuları gəlib keçən qorxularına qurban verməzsə, o zaman ən böyük sərhəddi keçmiş olacaq. Nəticədə hər kəs qorxu hissini nə isə dəyişdirmək istədiyi anda yaşayır. Həyatınızı qorxulara qurban verməyin. Dəyişmək və dəyişdirmək üçün heç vaxt gec deyil. Lakin bunu da unutmayın. Siz özünüz dəyişməsəniz, heç nə dəyişməyəcək. Həyata baxışlarınızı dəyişəcəksiniz. Hər şeydə müsbəti görməyə çalışacaqsınız. Xırda olmazlardan, alınmazlardan tükənməyəcək, əksinə enerji alacaqsınız. O zaman günəşin şəfəqlərini görəcəksiniz və anlayacaqsınız ki, günəş onsuz da hər gün və hər kəs üçün doğurdu. Onu görə bilməmək, tanımamaq üçün özünüzə imkan yaratmamısınız. Bu dərsi mənə verən, tanıdığım, çəkib göstərdiyim qəhrəmanlarım oldu. Onlardan aldım bu enerjini, onlardan aldım həyat dərsini. İnsan öyrəndiyi zaman dəyişir. Öyrənmək, dəyişmək və yaratmaq üçün heç vaxt gec deyil fikrində israrlı olan bu dəfəki qəhrəmanlarım kimlər oldu, bir ona göz ataq. Həyatını yenidən başla. 49 yaşındakı qadının yazdığı kitab bütün işlər kimi o kitab yazmaqda yazdıqca öyrənirsən. Və yaşadığı həyat hekayəsi haqqında eşidəcəksiniz. 30 yaşında da sən həyatı bədbin və üzgün yaşaya bilərsən. 50 yaşında, 60-70 yaşında da həyatı sevərək də yaşaya bilərsən. Əsas odur ki, qarşılaşdığın, yaşadığın, gördüklərini anlamı düzgün qatmağa bacarasın. İstanbulda qadınlar üçün yaratdığı kafedə Azərbaycan günləri keçirən həmyerlimizi tanıyacaqsınız. Azərbaycan qadını hara getsə, mütləq orada həm mətbəğini, həm mədəniyyətini, hər şeyini tanıdır. Məsələn, Nəvruz bayramında mən bir kəlağayımı da örtürəm başıma. Bir qadın tanıdım, danışan kitab kimi. Həyat o qədər gözəl təhlil edir ki, mən əminəm, onu dinlədikdən sonra bir çoxunuz bir neçə qərarlar vermiş olacaqsınız. Qəhrəmanımla tanışlığım bir kitabın üz qabığında yazılan Həyatını Yenidən Başla kəlmələr vasitəsilə oldu. Bugün kitab mağazalarında şəxsiyyətin inkişafı səmtində müxtəlif yabancı yazarların kitablarını görmək və əldə etmək olar. Lakin əgər bu kəlmələri və əgər bu kitabı yazan bizim yerli isə, və üstəlik 49 yaşında qadındırsa, etiraf etməliyəm ki, bu nüans mənim fikrimi daha çox cəlb etdi. Kitabda yazılan bir neçə sətri sizin diqqətinizə çatdırmaq istəyirəm. Həyatın qayəsi budur. Ya qorxu sən idarə edir, ya da sən qorxunu. Ya məhkum, ya hakim. Qərar sənin. Özün seç. Bahar İbadova. Sadə bir qadın. Onu sadəcə olaraq sizin arzulara təkan verə biləcək bir dost kimi qəbul edin. Danışdıqlarını o cür izləyin. Çünki zamanında sadə biri Tovuz rayonunda əvvəl xırda, bazarda, xırda bir bizneslə məşğul olmuş, daha sonra inkişaf etdirmiş. Bugün isə neft şirkətlərinin birində lazımlı bir işçi kimi fəaliyyət göstərir. Və ən əsas 49 yaşında oxuduqlarından, öyrəndiklərindən həyatı anlamış, həyatı dərk edərək, daha rahat yaşayaraq, öyrəndiklərini də vərəqlərə köçürərək kitab yazan qadın kimi qəbul edin. Öz həyatım haqqında qısa danışa bilərəm. Mən Tovuz rayonu Bozalıkənd kəndində anadan olmuşam. Orta məktəbi orada qurtarmışam. Sonra Neft Akademiyasına qəbul olmuşam. Daha sonra Neft şirkətində işə girmişəm. Hal-hazırda Bahar Enerji Əməliyyat şirkətində işə icazə üzrə koordinator vəzifəsində çalışıram. Amma bütün bunlara baxmayaraq, bir insan kimi, bir qadın kimi xəyallarının arxasından getməyi sevən insanım.
daha doğrusu xəyallarınla gedəkləri bir nöqtədə birləşdirməyə çalışan insanım. O səbəbdən bu kitab yazmağı qərara aldım və bu kitabı yazmaqda birinci səbəbkarım həyat yoldaşımdır. Həm qəhrəmanım, həm tənqidçim, ən güclü tənqidçim, həm maliyyə, həm də mənəvi dəstəyim həyat yoldaşımdır. Bu kitaba görə inan ki, həqiqətən birinci ona təşəkkür eləməyə borcluyum. Mənim yoldaşım, inanın ki, bəlkə də mən bunu deməməli idim. Onun cibindəki son qəpiyinə qədər kitaba verib alıb gətirib oxuyurdu. Mən indi gördüm ki, mən bütün qadınların içində o qədər xoşbəxt bir qadınam ki, mənim həyat yoldaşım mənə dünyanın ən böyük dəyərlərini hədiyyə eləyərmiş. Onları oxuduqca, onlar o mənim ruhum onlardan qidalandıqca mən hiss edirdim ki, həyat yoldaşım mənim üçün nə qədər böyük dəyərlər kəşf eləmək üçün şərait yaradıb. Və təsəvvür eləyin ki, 5 il, 10 il bundan qabaq, 100 il, 1000 il bundan qabaq oxumuş bir filosoflarla oturub qabaq-qabağa söhbət edirsən, dinləyirsən onu. Bu şəraiti sizin üçün kim yarada bilər? Heç kim. Ona görə də kitab mənim üçün həyatda çox dəyərlidir. Bu kitabı yazmaq səbəbim hardan doğurdu? İnsanların həyatı boyu arzuladığı onların xoşbəxt olma istəyidir. Xoşbəxt olmaq üçün bir neçə parametrlər var. Biri də odur ki, insan xoşbəxt edən amillərdən biri də paylaşma hissidir. Və mən bu kitabları oxuduqca nə qədər böyük bir dəyərlər olduğunu kəşf elədim və oxuduqca da bir müddətdən sonra fikirləşdim ki, mən bunu paylaşmalıyam. Və inanın ki, insan müəyyən bir yaşdan sonra, 40 yaşına qədər yığdığı bilgi nə varsa, 40 yaşından sonra dərkinə başlayır. Həyata başqa gözdən baxır. Və inanın ki, bəlkə də mən 20 yaş, 30, 40 yaşında bu qədər həyat sevər olmamışam. İçimdə o qədər böyük sevgi var ki, həyata. Mən həyatı o qədər böyük sevginə sevirəm. Elə bir insan tanımıram ki, məni qədər həyat sevgisi ola bilər insana. Mən neçə yaşda olduğumu hiss eləmirəm. Amma sadəcə onu bilirəm ki, gözəl bir yaşda yaşayıram. Fərqi yoxdur mənim üçün neçə yaşda yaşamağım. Əsas yaşın deyil, əsas yaşadıqlarındır və hiss elədiklərindir. Əsas odur. 20 yaşında, 30 yaşında da sən həyatı bədbin və üzgün yaşaya bilərsən, 50 yaşında, 60-70 yaşında da həyatı sevərəkdən yaşaya bilərsən. Əsas odur ki, qarşılaşdığın, yaşadığın, gördüklərini anlamı düzgün qatmağa bacarasın. Yəni, həyat özü yaradılışın bizə bir hədiyyəsidir. Və içimizdə sevgi varsa, o yaradılışın bizə bəxş elədiyi bir möcüzədir. Hər kəs onun ikisini bir ortama gətirə bilmir. Bu, elə bir gözəl nemətdir ki, bu, hər aldığın nəfəsdən sən həyata başqa gözdən baxırsan. Hər kəs həyatda çox zirvələri fəth eləməyə çatır. Sadəcə arzulayır və yaxud istəmək istəyir. Amma ona doğru heç bir addım atmaq istəmir. Yaradılış insanı elə yaradıbdır ki, elə bir quruluşda yaradıbdır ki, hər şeyi düzəni verib, amma bəzi dəyərləri, bəzi zirvələri kəşf edib və o kəşfi yaşamaq üçün onları insanın öhdəsinə bıraxıb. Amma nə yazıqlar ki, biz bu əziyyəti çəkib o zirvəni, o adrenalini o zirvədə yaşamaq istəmirik. Hər şey necə gözəl qurulur. İnsan bu gözəlliyi Allah qədər yarada bilmir. O səbəbdən bu düzəni sevmək lazımdır. Bu yaşam bizim üçün mükafatdır, o mükafatı qiymətləndirmək lazımdır. Yəni, həmişə fikirləşirəm ki, ya biz yaradanın bir parçasıyıq. Kəndi ruhundan və kəndi cismindən. Ona görə də bu qüsusur cismimizdən ruhumuzu yaradana layiq şəkildə hazırlamalıyıq. Nəticə çıxartmaq üçün, öyrənmək istəyən üçün həyat hər gün insana çoxlu dərslər göstərir. Elə bir hadisə yoxdur ki, orada nəticə çıxartmağa bir dəyərlər tapa bilməyəsən. Sadəcə o insanlar qazanır ki, o hadisələri analiz eləməyi bacarır. Yəni, oxumaq, mütaliyyə etmək, öyrənmək nədir? İçindəki ikinci məni hazırlamaq. Yəni, insan 8 saat yatırır. Qalan 16 saatı düşünməklə məşğul olur. Fərqi yoxdur, nə işlə məşğul olmağımıza baxmayaraq beyin düşünür.
Ona görə də o beyni hansı bir məclisə gedəndə stolun üstündə birinci xoşumuza gələn nə varsa əlimizi ona uzadırıqsa, ruhumuz üçün də ən dəyərli olanlarını seçib ruhumuzu qidalandırmalıyıq. Çünki bizi idarə edən ruhumuzdur, düşüncələrimizdir. Yəni insan düşünmə elminə yiyənməlidir. İstanbulda qadınlar üçün yaratdığı kafedə Azərbaycan günləri keçirən həmyerlimizi tanıyacaqsınız. Azərbaycan qadını hara getsə, mütləq orada həm mətbəğini, həm mədəniyyətini, hər şeyini tanıdır. Məsələn, Nəvruz bayramında mən bir kəlağayımı da örtürəm başıma. Yəni, insan 8 saat yatır. Qalan 16 saatı düşünməklə məşğul olur. Fərqi yoxdur, nə işlə məşğul olmağımıza baxmayaraq beyin düşünür. Ona görə də o beyni hansı bir məclisə gedəndə, stolun üstündə birinci xoşumuza gələn nə varsa əlimizi ona uzadırıqsa, ruhumuz üçün də ən dəyərli olanlarını seçib ruhumuzu qidalandırmalıyıq. Çünki bizi idarə edən ruhumuzdur, düşüncələrimizdir. Yəni insan düşünmə elminə yiyənməlidir. Hər hansı bir çətinliklə qarşılaşırsınız, hadisəyə qarşılaşırsınız. Ya rahat həyatdır, öz axarımla gedir. Sizə o rahat həyat mı ləzzət eləyir, yoxsa hansısa bir çətinliklə qarşılaşırsınız və o çətinliyi həqiqətən də həll eləyirsiniz və sonradan çox gözəl bir his, gözəl bir duyğu yaşayırsınız. Sözsüz ki, krizis deyə bir anlam insanlar özləri gətiriblər. Həyatda həmişə çətinlik olubdur. Biz sadəcə deyirik ki, bizdən bundan qabaqki dövr yaxşı idi, indiki çətindir, başqa bir dövr vardı, orada daha yaxşı idi. İnsanın yaradılışından 300-400 il ərəfəsində bir dənə müharibələr olub. Qalan bütün dövrləri müharibələr olub, çətinliklər olub, əziyyətlər olub. Yəni başqa bir statistikada deyə bilərəm ki, ən çox ölüm hadisəsi Yaponiyadadır və ən üstün həyat tərzi Yaponiyadadır, intihar hadisələri. Əgər ən yüksək yaşam tərzi oradadırsa, niyə intihar orada daha çoxdur? Deməli, krizis bir insanın nəyə qadirliyini ortaya çıxardığın səbəbdir, bizim adlandırdığımız krizis. Gücünü daha da gücləndirir, zəifi də daha zəif eləyir. O görə də bilirsiniz, mən həyatda mübariz insanları sevirəm. İnsan içindəki gücü kəşf eləməlidir və o gücdən istifadə eləməyi bacarmalıdır. Bir müddət kənardan güc ala bilərsən, bir müddət kənardan motivasiya ala bilərsən, amma sonra bunların içində, özün içində doğurmaq zorundasın. Başqalarından nə isə gözləmək, həm başqalarından küsürlük yaradır, həm də ki, əldə eləyə bilmirsən. İnsan o vaxt əldə eləyir ki, bir işin arxasından özü gedir. Yoldaşımla Tovuzda bizneslə məşğul olmuşuq. Xırda bir pulla başlamışıq ailə üçün. Mən o vaxtlar. Mən analıq məsuliyyətli vaxtlarda yoldaşım məşğul olurdu. Mən də ona kömək eləmək məcburiyyətində qaldım. Və hər gün işləyirdi. Səhər 6-dan gedirdik, axşam saat 9-10-da gəlirdi. Hər gün. Əziyyət çəkən üçün Allah təala ruzu verir. Çox əziyyət çəkirdik. Sadəcə kənardakılar bizim imkanlarımızı görürdülər, amma əziyyətimizi görmürdülər. Və hər gün səhər gedirdim, qaranlıqda, axşam evə qaranlıqda. Mən uşaqlarımın necə böyüdüyünü görə bilmədim. Mənim yoldaşımın anası baxdı o uşaqlara. İndi mənim yoldaşımın anasını mənim uşaqlarım bəlkə də məndən daha çox istəyirlər. Çünki onlar onun əziyyətini çox çəkiblər. Bir gün təsadüfən evə gəlmək məcburiyyətində qaldım. 4 il, 3 il, 5 il belə bir vəziyyətdir. Evə gələndə gördüm ki, qapıda qəribə bir günəş şəfəqləri var. Başa düşə bilmədim. Hərdən biri diksindi, bəlkə mən başqa qapıya gəlmişəm. Başqa həyətdəyəm. Sonra bir də yadıma düşdü ki, mən ilin 365 günü bir gündə olsun o günəşin çıxdığını görməmişəm. Qapıda necə şəfəq salıb. Bu cür işləmişəm. Mən bunun adını belə qoyardım. Biznesdə raket qaydası. Bu müəyyən bir müddət üçün lazımdır. Biznesin qurub müəyyən bir qaydaya salana qədər işləməlisən o raket ki, yerdən hansı güclə, hansı enerjilə start götürdü, o startdan işləməlisən. Bilirsiniz, mən bu yaşa gəldikcə fikirləşdim ki, həyat yalnız puldan ibarət deyil, qazancdan ibarət deyil. Mütləq təbiət, cəmiyyət, sən. Bu üçünlə, harmoniyanı düzgün qurmağı bacarmalısan. Özün özünlə ünsiyyətini qurmalısan, özünlə
bütün nəyə lazımdır, şəxsiyyət kimi formalaşmağa çalışmalısan, ətrafdakı cəmiyyətlə, ailənlə, dostlarınla, qohumlarınla münasibətini qurmalısan, üçüncü də təbiətlə təmasda olmalısan. Təbiətlə təmasda olmayan insanın, inanın ki, bütün hüceyrələri zədələnmiş olur. Mənim üçün istənilən yaşda uğur qazanmaq olar. Bilirsiniz, mən sizə deyim, bizim ən çox işlətdiyimiz temalardan, sözlərdən biridir. Əşi, mənim yaşım keçir. Əşi yox, mənlik deyil. Bizdə o əşi kəlməsi çox işlənir. Yəni, əşi kəlməsi. Keçdi, getdi, getdi. Yəni, nəfəs alıb verdiyin hər bir dəqiqənin özü belə gözəldir. İnsan, mən yenə də deyirəm, həyatın özünə qiymət verməyi bacarırsa, o həyatını elə o andan da başlamağa bacarır. Onu həyatın qədrini yalnız keçirmiş insanlar bilir, bir də belə ölüm ayağında olan insanlar bilir. Onlar da dodaqlarından ən acı kəlmə, keşkə kəlməsindən içinə axıdılan bir acı ilə onun dodaq yanığısından deyilir. Ona görə də Schopenhauer demiş, bəzi dəyərlərin qiymətini itirməmişdən qabaq bilmək lazımdır. Həyat da bizimlə böyük hədiyəmizdir. Onun heç bir özümüzə problem elədiyimiz maddi çatışmamazlıqlar həyatın dəyərini bilməyə mane olmamalıdır. Qadını ki, özünə nə vaxt yazığı gəldi, o vaxt düzdür. Bilmirəm, mənim baxış tərzim budur. Qadının heç vaxt özünə yazığı gəlməməlidir. Nəinki qadın, insan içindəki gücü tanımalıdır. Əgər insan içindəki gücü kəşf edib tapa bilirsə, heç nə onun qarşısında dura bilmir. İstədiyi məqama gedib çata bilir. Şərt o deyil ki, dağın zirvəsinə qədər qalxa biləsən. Ən azından olduğun yerdən daha çox irəli getmiş olursan. Nə böyük xoşbəxtlikdir, o gücü hiss edə bilmək. Bu da Allahın bizə bir sirrəlidir. Hər şey sənə açıb demir ki, hər şey bunu verdim, bunu verdim, bunu verdim. Bizə bəzi dəyərləri özün qazanmalısan. Onda onun ləzzəti tamam başqadır. Onda onun ləzzətinə ayrı. Öz güvənini hiss edirsən. Öylə belə bir dəyər deyil. Hiss edirsən ki, nəyə qadirsən. Həqiqətən də yaradanın bir parçası olduğunu hiss edirsən. Bir də qadına sözünüz son olaraq. Mübariz olsunlar. Bilirsiniz, qadınlarda iki xüsusiyyət var aslında. Çox qadınlarda bu xüsusiyyət var. Ya imkansız qadın dolanışıqdan şikayət edir. İmkanlı qadın da varsa alış-verişdən, bahalı bir hədiyyələrlə, digər başqa özünə təsəlli verməyə çalışır. Amma qadın o qədər də zəif məxluq deyil. Qadın mütləq öyrənməlidir, bilgiyə sahib olmalıdır, gözəl ana olmalıdır, gözəl həyat yoldaşı olmalıdır. Qadın öz daxilindəki gözəlliyi kəşf eləməyi bacarmalıdır. Həyatda ən çox sevdiyim qadınlar gülərüzlü qadınlardır, bilikli və gülərüzlü qadınlardır. Bir qadının sifətində, çöhrəsində nur varsa, o dünyanın ən gözəl qadınıdır. Bir növbəti İstanbulda yaşayan həmyerlimiz, Azərbaycanlı həm sözünü qürurla deyən və o kəlməni daşıyan, onun barmağında onu məharət olan Gözəl Əfəndiyevə ilə tanışılacaqsınız. Gözəl xanım hələ 90-cı illərdə İstanbula getmiş, orada ailə qurub yaşayan xanımlardan biridir. Lakin evdarlıq, xanımlıq missiyası ilə yetinməmiş, ənənlərimizi, mətbəximizi göstərə biləcək qadın klubu Gözəl adlı bir kafe yaratmış. Gəlib gedənlərə məmləkətimizdən, adət-ənənələrimizdən, mətbəximizdən, buraların gözəlliyindən danışmış ağıllı qadın. Həm iş qurmuş, işlətdiyi məkanı tanıtmış, həm də Türkiyədə, Katıköydə Azərbaycan adlı bir güşə yaratmış və parıldatmış. Sağ olsun bizim qadınlar.
Mənim həyat hekayəm aslında Zəngəzurda başlayıb. Mənim ana tərəfim Qafan, ata tərəfim Zəngilan, ikisi də Zəngəzur sayılır. Biraz da Qarabağ sayılır. Küçük yaşlarımda orada böyümüşəm. Sonra 68-ci ildə Ermənistanda olan bir zəlzələ nəticəsində biz Bakıya köçmüşük. Sonra Bakıda oxumuşam, Yasamal rayonunda, 158 nömrəli məktəbdə. Buradan Allah rəhmət eləsin deyirəm ölən müəllimlərimə, yaşayanlara da çox salam göndərirəm. Çox gözəl bir məktəbdir. Məktəbi birinciliklə də olmasa, birinciliyə yaxın bir şeylə bitirmişəm. 5-ci sinifdə oxuyanda bizim bir riyaziyyat müəllimimiz vardı. İşitdiyimə görə rəhmətə gedib, Allah rəhmət eləsin. O, bizim sinifə girdiyi gün mən qərar vermişdim ki, mən riyaziyyatçı olacağım. Sonra APLEN-nin riyaziyyat fakültəsini bitirdim. Müəllim olaraq çox az işlədim. Sonra da statistika idarəsində, hesablama mərkəzində işlədim. Azərbaycanda hadisələr başladı, Qarabağ hadisələri, mitinglər. Zor günlərdi, çətin günlərdi, hamımız orada əlimizdən gələni eləməyə çalışdıq. Mən də çox az da olsa Azərbaycanın bayrağının qalxmasında, bir azcıq da olsa, yəni dırnaq ucu qədər də olsa bir rolum olubsa çox sevinirəm. Sonra Azərbaycanda, Bakıda İstanbul Universitetinin İşlətmə Fakültəsinin bölümü açıldı. Normal orta məktəbi bitirənlər üçün 4 ildir, amma daha öncə universitet qutaranlar üçün isə 1 ildir. Mən ora getdim, oranı oxudum və 40 nəfərdən 20 nəfər qazandı. İlk onun içində idim, onun da çox sevincini yaşadım. Bizi Türkiyəyə gətirdilər staj görməyimiz üçün. Burada staj görərkən mənə burada iş təklifi gəldi. O zaman da Azərbaycanda vəziyyət biraz çətindi, qazanmaq çətindi, iş çox yoxdur, Sovet hökumiyyəti təzə yıxılmışdı Azərbaycanda. İndiki kimi deyildi, indi iş tapmaq daha asandı, yəni daha rahatdır, yaşamaq daha rahatdır. O vaxt çətindi. Mən də burada mənə iş təklifi olunca qalmağa qərar verdim. Çətindi, birdən-birə ailəmdən ayrılmışdım, gəlmişdim. Amma gözəl tərəfi buydu ki, öz vətənimdəydim. Heç, yəni Azərbaycan-Türkiyə arasında fərq görmədim. Öz dilimizdə danışırıq, öz adət-ənələrimiz var, dinimiz bir, qan qardaşıyıq. Onun üçün yəni çətinlik yaşamadım deyə bilərəm. Mütləq olmuşdur bəzi şeylər, amma rahatdır. Çox gözəl insanlar da tanışdım. Gəldiyim vaxtlar çox qəribə bir şeydi. Sorduqlarında haralısan, Azərbaycan deyincə Rusiya mı deyirdilər? O mənə çox toxunurdu. Niyə Rusiyaya? Biz Azərbaycanıq deyirdim. Bakı, o zamanlar, 90-larda. Və bir şey diqqətimi çəkmişdi. Hər küçənin başında qəhvə var, erkək qəhvələri. Kişilər ora gedir, orada oyun oynayırlar. Okey, bizdə Azərbaycanda yoxdur. Biz əvvəllər onu domino bilirdik. Domino elə bilirdik ki, dominədir, amma okey, biraz fərqli bir oyundur. Yəni, kişilər orada oturur, oyun oynuyor, çay içir, söhbət eləyirlər. Axşam, gecə saat neçəyə qədər orada otururlar, amma qadınlar yox. Çox diqqətimi çəkmişdi. Niyə yoxdur, deyirdim. Yoxdur, deyirdilər. Mən ilk başda bir inşaat şirkətində işlədim, mühasibədə işlədim bir 5 il. Ondan sonra bu doğrudan satış firmaları ilə tanış oldum. Dəyişdim, oradan çıxdım, daha başqa işlərdə. Amma 2012-dən bəri də bu qəhvəni açmışam və xanımlara da bu fürsəti tanımışam. Və gələn hər kəsin, çox qəribədir ki, gələn burada xanımların çoxu eyni şey deyir. Bizim ağlımızdan geçirdi, amma risk eləmirdik. Mən də deyirəm ki, bizim Azərbaycan qadınlarının fərqi budur. Biz risk eləməyi bilirik. Yəni, yaxşı ki də açmışam, çünki həqiqətən bura gələn, burada mən sanki özümün bir Azərbaycanın elçisi kimi görürəm. Gələn hər kəsə Azərbaycanı tanıdıram. Bakı haqqında indi artıq hər kəsin məlumatı var. Yəni, bura gələn 100 qadından 99-u artıq Azərbaycanı tanıyır. Hətta deyirəm ki, niyə yurt dışına getdiyiniz zaman başqa ölkələrə gedirsiniz, birinci Azərbaycana gedin.
gidin Azərbaycanı görün, o gözəllikləri görün və Azərbaycan mədəniyyətini əlimdən gəldiyi qədər ilə həqiqətən burada tanıtmağa çalışıram. Da, məsələn, mən burada Novruz bayramında səmənimi də qoyuram, paxlavamı da bişirirəm, şəkərburamı da eləyirəm. Hətta şəkərburanı görüncə deyirlər ki, bunu hansı makinədən çıxıb? Deyirəm ki, bu makinənin bu barmaqlardır. Makkaşla özüm eləmişəm. Yəni, Azərbaycan qadını hara getsə, mütləq orada həm mətbəğini, həm mədəniyyətini, hər şeyini tanıdır. Məsələn, Novruz bayramında mən bir kəlağayımı da örtürəm başıma. Millətimin ən böyük gözəl simvollarından biri də kəlağayı. Yəni, bunları hər zaman, hər yerdə tanıdır. Burada xanımlar evlərdə gün deyirlər və ya qabul günü deyirlər. Toplanırlar, məsələn, deyək ki, hər ay birinin evində toplanırlar, yeyib içirlər, söhbət edirlər. Amma evin xanımı o gün, bütün günü qalır mətbəqlə salonun arasında. Çay gətirir, bir şey gətirir, bir gün əvvəldən hazırlıq eləyir, sonra bir gün də onları toplamaq, təmizləmək. Bura gələn xanımlar bura görüncə dedilər ki, biz artıq evimizdə bu işləri eləmərik. Onunla başqa, məsələn, bizim hər bazartəsi örgü günümüz var. Örgü örən xanımlar gəlir burada, bir-birlərinə öyrədirlər. Həm evindən çıxmış olur, bütün günü onsuz da xanımların çoxu evdə, sıxılırlar evdə oturur. Həm evindən çıxmış olur, bir təmiz hava almış olur, həm gəlib yeni biriləri ilə tanışmış olur. O gün söhbət eləyirlər, bir-birlərinə həyatlarını anlatırlar. Bəzən görürsən birinə alaca bir toxunmuşumuz olur, türklər demişkən. Yəni, o belə çox gözəl olur. Bəzən görürsən ki, bir sıxıntısı var, paylaşanmır kimsə ilə. Burada söhbət elədiyi zaman, söhbət əsnasında bizim birimiz bir söz deyirik, deyir ki, aha, bax, o mənim ağlıma gəlməmişdi, nə gözəl oldu. Həyata çox fərqli baxıram. Hər zaman düşünürəm ki, bir şeyi eləmək istəyirsək, Allah bizə kömək olar. Allah deyib ki, səndən hərəkət, məndən bərəkət. Mən həmişə bu sözü özümə bir şuar olaraq tutmuşam. Təbii ki, ilk günlərdə çətinliyimiz oldu. İlk günlərdə biz düşünürdük ki, buranı açan kimi xanımlar gələcək, oturacaq, okey oynayacaq. Amma ilk günlər çox sevdiyim bir arkadaşım var, Səmracım. Səmra Hanım, biraz sonra gələcək o da. Onunla bir şeylər bişirirdik, hazırlayırdıq, oturub gözləyirdik, kimsə gəlmirdi, özümüz yeyirdik. Amma hər şeydə biraz səbirli olmaq lazım. Səbir arxasından çox gözəl şeylər gətirir. Mən heç bir reklam vermədim. Heç bir yerə reklam işi vermədim. Sadəcə tanıdığım insanlara aradım telefonla. Mən belə bir işə başladım, sizi də buyurun gözləyirəm. Türkiyədə çox gözəl bir söz var, deyir ki, bir qəhvənin 40 il xətiri var. Həqiqətən bir gəlib bir qəhvə içən, sonra getdi, yanında birini də gətirdi. Bir baxdım ki, biri getdi, beşini gətirdi və bir neçə ay sonra həqiqətən çox gözəl geri dönüşümlər oldu. Sənin gülər yüzün bizə yetər deyirlər. Mən də bu gülər yüz mənə Azərbaycandan gəlib deyirəm. Çünki həqiqətən Azərbaycan insanının, Azərbaycan xanımının bir başqa fərqi olduğunu hər zaman söyləyirəm. Mən bilmirəm, mən Azərbaycanlı olmamla qürur duyuram hər zaman. Daha doğrusu, Azərbaycan türkü olmamla qürur duyuram. Qadın evin dirəyidir, boşuna deməyiblər. Bir də çox gözəl bir söz var yenə, yuvanı dişi quş qurar. Həqiqətən elədir. Yəni, evə istiliyi verən, o evlatları böyüdən kimdir? Qadındır. Əgər qadın oğlunu pis tərbiyə eləyərsə, o oğlan böyüdüyündə, evləndiyində xanımını döyəcək. Yox, ana, o evlada ilk gündən sevgini, məhəbbəti öyrədərsə, onu verərsə, o evlad məhəbbətlə, sevgi ilə böyüdüyü üçün getdiyi yerdə də onu davam eləyəcək. Bir İstər bir ölkənin olsun, istər bir ailənin olsun, təməli anadır, qadındır. Ana əgər bilinçli isə, mədəniyyəti varsa, oxumuşsa, dünya görüşü gözəldirsə, bunu da evlatlarına eyni şəkildə verərsə,
o evlatlar büyüdüyündə də çox gözəl ailə sahibi olarlar, çox gözəl ölkə yönətərlər, hər şey onun əlindədir. Mən burada dediyim kimi, biraz əvvəl də dedim, mən burada özümü sanki Azərbaycanın bir elçisi olaraq görürəm. Eyni zamanda hərəkətlərimi bəlkə də Azərbaycanda olduğumdan daha çox diqqət edirəm. Çünki düşünürəm ki, yanlış bir şey eləsəm, o Azərbaycanın adına yazılacaq. Olmamalıdır. Bu, böyük bir missiyadır. Bir yerə getdiyimdə, hər hangi bir yerə getdiyimdə, orada ilk öncə əlimi uzadıb tanışdığımda mən Gözəl Əfəndiyeva çağlar deyirəm. Əfəndiyeva deyincə mütləq Azərbaycanlı olduğumu anlayırlar. Və orada o qədər diqqət edərəm ki, hər şeyim, həm danışığım olsun, həm hərəkətim olsun, mən heç bir şeyimlə Azərbaycana bu qədər belə olsun xələl gətirmək istəməm. Dünyada ən gözəl şey sevgidir. Can demək, yəni canını verməyəcəksin, amma analar gərəkdiyində evladı üçün canını da verir. Çox canını verən analar gördük, istər Qarabağda olsun, istər böyük dünya, ikinci dünya müharibəsində çox canını verən Azərbaycanlı qadınlar gördük. Azərbaycanlı qadınlar hər zaman fədakardır. Bunu burada da çox söyləyirlər. Azərbaycanlı qadınlar ailələrinə çox bağlıdır. Çox bağlıdır. Mətbəğinə çox bağlıdır. Dediyim kimi, sevgidən qorxmasınlar. Evlatlarına ən gözəl şey sevgiyi versinlər. Çünki gələcəyimiz onlardır. Bacara bildiyin qədərsən, yaxşı sözdür elə, hər kəs bu sözü özünə götürməlidir. Əksini deyən bunu sübut etməlidir. Mən əminəm ki, sən olduğundan daha çox şeyi bacarırsan. Bir dostumun dediyi kimi, icazə ver, seçimin olsun. Seçim isə hər zaman var. Lakin yaşadıqların, etdiklərin, nə olursa olsun, özünüzü unutma, özünüzü sevin. Özünüzü sevin və dəyər verin. Görüşərik. Zaman ömür diləyirəm.